yaptırdı, çekti sonra. Mən maşını gətirib burada mağazadan gəlirdim. Gördüm, gəlib çatana yaxın ağac açdı üstünə. Yəni bu görsəniz ki, ağaclar vaxtında budanmır. Durmuş ağacları vaxtında budamaq lazımdır. Buna bilmirəm, şahid səhvəti, bələdiyyə, icra hakimiyyəti, kim baxırsa bilmirəm. Onu bilirəm ki, hər dəfədə də deyirlər ki, yaşıllıq idarəsindən icazə alınmalıdır. Mən heç sağ-salamat maşının içərisindən çıxmışam. Dedim ki, dokunacaq, gəlmək istəyirəm, dedim ki, bakma. Amma kağız verir, dedim ki, gəlsələr. Dedim ki, baxmırlar, ağaç, baxmırlar. Baxmırlar, ağaclar çürüyə gidiyor, heç kim baxmır. Mənim evimin damına düşüb ağac, şalman dedik, bunu düşüb damına. Bir neçə il bundan qabaq da düşmüşdü. Hər yer yazdı, rəhmətli yoldaşım. Dedilər ki, bizim gücümüz çatmır o düzəltməyə. Axır mecburiyyət qarşısında bugünə kiməli borcu ödəyib qutaramıram, kreditini özüm dam bağladım. Təzədən yenə düşüb. Bak, bu ağaca da baxın, qəzalı vəziyyətdədir. Bu da başa qədər iki çürüyüm yoxdur ağaca. Xahiş edirəm, mənim ziyanımı da ödəsinlər. Gəlib bu ağaca da kərisin eləsinlər.